Ermənistan ordusunun dağılmasına yol verməyəcəyik. Bugün Rusiya Müdafiə Naziri Sergey Şoygu ilə erməni həmkarı Vaqarşak Artunyan arasında telefon söhbəti olub. Rəsmi məlumatda söhbətin iki tərəfli hərbi əməkdaşlığın gücləndirilməsi, Rusiyanın Dağlıq Qarabağdakı sülhməramlı missiyası ətrafında getdiyi bildirilib. Lakin erməni mediası diyaloqun olduqca sərt şəkildə keçdiyini, Sergey Şoygunun Artunyanı danladığını bildirib. Bununla bağlı past.am saytında maraqlı məlumat yayılıb. Belə ki, Sergey Şoygu Ermənistan silahlı qüvvələri ətrafında gedən situasiyanı diqqətlə izlədiklərini Artunyanın diqqətinə çatdırıb. Rusiya Müdafiə Naziri Ermənistan ordusunun dağılmasına yol verməyəcəklərini də vurğulayıb. Onun sözlərinə görə, baş nazir Nikol Paşinyanın silahlı qüvvələrə qəsdi əslində Qərbin sifarişidir. Ermənistan Müdafiə Naziri Rusiyalı həmkarını sakitləşdirməyə çalışaraq problemin orduda deyil, konkret olaraq baş qərargah rəisi Onik Qasparyan və onun ölkə rəhbərliyinə qarşı çıxışını dəstəkləyən hərbiçilərlə olduğunu söyləyib. Sergey Şoygu isə onunla razılaşmadığını bildirərək Ermənistan ordusunun Rusiyanın bölgədə böyük strateji əhəmiyyət daşıdığını vurğulayıb.